Yaşat Fondunun əməkdaşları ərazi bütövlüyümüzün bərpası uğrunda yaralananların və şəhid ailələrinin yaşadığı ünvanlara getməyə başlayıblar. Bu məqsədlə müvafiq əməkdaşlardan ibarət 69 qrup formalaşdırılıb və onlar adiətü üzrə təlimlərə cəlb olunub. Bu barədə riyala Yaşat Fondunun fəaliyyətinin təşkili şöbəsinin müdiri Elvin Hüseynov məlumat verib. Həmçinin qruplara zəruri planşetlərlə təmin olunub və bütün zəruri ehtiyaclar elektron qaydada qeydə alınır. Prosesdə Yaşat Fondunun və Asan Xidmət Mərkəzinin əməkdaşları asan könüllərə iştirak edirlər. Yaşat fondunun əsas daşları şəhid ailələrinin üzvləri və qazilərimizdən təşkil olunublar. Həyata keçirilmiş tədbirlər çərçivəsində bütün şəhid ailələrinin yaşadığı qadlar müəyyənləşdirilib. Yaralılarla bağlı siyahılar üzrə işlər isə yaxın günlərdə tam yekunlaşacaq. Onu deyim ki, Yaşat fondunun çağırma mərkəzi və elektron platforması ən qısa zamanda fəaliyyətə başlayacaq. Bu günə qədər Yaşat fondu üçün həyata keçirilmiş ianələrin məbləği 10 milyon manattan çoxdur. Fondun fəaliyyət çərçivəsində müvafiq kateqoriyadan olan şəxslərin ehtiyazları yaxın müddətdə qarşılanacaq.